Elə ki, yay gəldi, avtomobil bazarlarında bir canlanma yaranardı, əsas da bölgələrdə. Bu il pandemiya bazara öz təsirini göstərib, qiymətlər keçmiş Sovet istehsalı olan avtomobillərdə nisbətən, ensə də xarici avtomobillər üçün bunu demək çətindir. Qərb bölgəsində Gəncədən sonra Tovuzda fəaliyyət göstərən yeganə avtomobil bazarında vəziyyət necədir? Ətraflı əməkdaşlarımızın hazırladığı süjetdə. Burad hovuzun avtomobil bazarıdır. Qiymətlərə və bazardakı vəziyyətə toxunmazdan qabaq diqqətimizi bir məqam çəkdi. İnsanların tibbi maskadan istifadə etməməsi və sosial məsafəni qorumaması. Əsas alver olsun deyən sakinlər virus təhlükəsi də olduğunu qeyd etdiler. Avtomobilini 2-3 həftədir satmağa gətirən, amma hələ də alıcı tapmayan Ağstafa sakini isə bazardakı vəziyyəti belə izah edir. 2012-nin maşınıdır, polni fuldur. Qiyməti də 16.500 manatdır. Soruşanlar çoxdur, yəni ancaq belə alıcı alıcı biraz zəifdir. Cəncəz bazarı bağlıdır, ancaq ancaq Tovuzdadır bazar. Şənbə günləri təşkil olunan avtomobil bazarında demə ola ki, bölgənin bütün rayonlarından bura alıcı və satıcılar gəlir. Əsas bu gün bazarda diqqət isə Sovet istehsalı olan avtomobillərə yönəlib. Bu cür Ə, e, xarici istesə olanam. Avtomobillərlə səyahət demək olar ki, az maraqlanan insanlar var. Bazarda istilinin keçmiş Sovet istehsalı avtomobilləri verilməsinin bir səbəbi də bölgənin aqrar zona olmasıdır. İnsanlar əsasən təsərrüfatda istifadə etmək üçün belə maşınlar almağa üstünlük verirlər. Qazaqayırın Xanlıqlar kəndindən maşın almağa almışdım. Şöhrə maşın istəyirəm, Qapda-Bağdadda sərətməyə. 2000 pulum var, ona da düşmür. 80 üçün maşındır. 2500ə deyir. Avtomobil bazarındakı xarici ölkə istehsalı olan avtomobillərin satışında durğunluq yaşanırdı. Səbəbini isə pandemiyaya görə sərhədlərin bağlı olması ilə izah edirlər. Bazara qət edib hal-hazırda onda elandıradı. İli 2012-dir. 16200ə deyirəm. Alıcı da yoxdur. 2 həftədir gətirirəm. Qiymət verən yoxdur xərcəldici zavod satışından intiya kimi sahibində olan. Bir vaxtların məşhur voqası vəsə 7000 manata satışa çıxarıblar. 7-yə deyirəm, niyə düzdür? 5,5 verirlər, 5000 verirlər. Biraz ilə görə, amma bu antikvar maşın gedir də. Mən bu maşını Sumqayıt aparsa olsaydım, mənə fikirləşirəm ki, vallam ona 10000 də deyərəm, əla 7000, min, 8000 də verərdi. Və Şəngaydan gəlmək olmur, başı bazarına gəlmək olar. Onlaqədər bazarda cəmatı özünüz görsüz. Maşın olmaqla bura seyrəçilikdir. Müşahidələrimizdən belə nəticəyə gəlmək olar ki, pandemiyadan qabaq bazarda 708 avtomobil satışa çıxarılırdısa, indi bu rəqəm 303-350-dir. Bu isə vəziyyət keçən illə müqayisədə aşağı ola bilər. Bazarda fəallıq da daha çox pandemiyadan asıl olacaq. Furslan Əhmədov, Vaqi İbrahim Xəlil, İTV Xəbər, Toğuş.